Asiya ölkələri. İkinci Dünya müharibəsinə qədər demək olar ki, Asiya ölkələrinin hamısı müstəmləkə və yarım müstəmləkə idi. Yalnız Türkiyə, İran, Əfqanistan, Tayland, Yaponiya siyasi cəhətdən müstəqil dövlətlər sırasına daxil idi. Asiya dünyanın sosial-iqtisadi həyatında olduqca böyük rol oynayır. Burada dünya əhalisinin 60% yaşayır. Əfqanistan, Nepal, Bhutan, Mərkəzi Asiya dövlətləri və Laosdan başqa Asiyanın bütün ölkələrinin dənizə bilavasitə çıxışı var. Asiyada əhalinin milli tərkibi olduqca müxtəlifdir. Dünya əhalisinin yarıdan çoxu yaşayan Asiyada 600-dən çox dildə danışırlar. Ölkələrin əksəriyyəti çox millətlidir. Ərəbistan yarımadası dövlətləri, Yaponiya, Koreya Xalq Demokratik Respublikası və Koreya Respublikası bir millətli ölkələr siyasına daxildir. Asiya əhalisinin orta sıxlığı 1 kvadrat kilometrdə 110 nəfərə yaxındır. Yaponiya, Çin istisna olmaqla demografik vəziyyət yüksək təbii artımı ilə səciyyələnir. Dünyada ən iri qalay Wolfram qurşağı Myanmar ilə İndoneziya arasında yerləşir. Türkiyə və Filippində isə iri xrom yataqları var. Cənubi, Cənub-Şərqi və Şərqi Asiyada su resursları bol, Cənub-Qərbi və Mərkəzi Asiyada isə qıtdır. Kənd sərvatında yararlı torpaq sahələrinin məhdud olduğu Musson iqlimli Cənubi, Cənub-Şərqi və Şərqi Asiya ölkələrində çəltik becərilməsi mühüm yer tutur. Mərkəzi və Cənub-Qərbi Asiyada isə əsasən buğda yetişdirilir. Beynəlxalq əmək bölgüsündə Asiyanın inkişafda olan ölkələri həm kənd təsərrüfatı məhsulları ilə çay, təbii kauçuk, cüt, pambıq, ədviyyat, tropik və subtropik meyvələr, həm də hasilat sənayesi məhsulları, neft, təbii qaz, mangan, qalay, dəmir filizi, kömür və s. ilə çıxış edirlər. Yaponiya ilə yanaşı son illə regionun bir sıra ölkələri, Hindistan, Türkiyə, Qazaxıstan, Pakistan və s. emal sənayesi məhsullarının ixracatını genişləndirirlər. Mikroelektron inqilabı Singapur, Koreya Respublikası, Malayziya və Taylandda xüsusilə nəzərə çarpır. Tarixi, təbii və təsərrüfat fərqlərinə görə Asiya 5 regiona ayrılır. 1. Şərqi Asiya 2. Cənub Şərqi Asiya 3. Cənubi Asiya 4. Cənub Qərbi Asiya 5. Mərkəzi Asiya Ərazisinin böyüklüyünə, əhalisinin sayına, sənaye və kənd sərvatı məhsulları istehsalına görə bu regionlar arasında Şərqi Asiya birinci yerdə durur. Cənub-Qərbi Asiyanın neft ixrac edən ölkələri, İsrail, Türkiyə və ASEAN ölkələrinin əksəriyyəti sosial-iqtisadi inkişafının orta səviyyəsinə çata bilmiş, Mərkəzi və Cənubi Asiyanın əksər ölkələri əsaslı sosial-iqtisadi dəyişikliklər astanasındadır. Asiya regionunda, Şərqi Asiyada Çin, Koreya Xalq Demokratik Respublikası, Koreya Respublikası, Yaponiya, Mərkəzi Asiyada Qazaxıstan, Türkmenistan, Özbəkistan, Tacikistan, Monqolistan, Qırğızistan, Cənubi Asiyada Hindistan, Pakistan, Bangladeş, Şri Lanka, Bhutan, Nepal, Maldiv, Cənub Şərqi Asiyada İndoneziya, Malayziya, Filippin, Tayland, Singapur, Myanmar, Laos, Vietnam, Brunei, Kamboca, Şərqi Timur, Cənub-Qərbi Asiyada Türkiyə, Oman, Əfqanistan, Küveyt, Suriya, Kipr, İsrail, İran, İraq, Qətər, Yəmən, Bəhreyn, Yordaniya, Livan, Birləşmiş Ərəb Əmirlikləri, Səudi Ərəbistanı yerləşir. Şərqi Asiya ölkələri, Yaponiya. Bu ölkələrin Yaponiya, Çin, Koreya Xalq Demokratik Respublikası, Koreya Respublikası, hamısının əhalisi demək olar ki, bir millətlidir. Regionda həm sosialist, Çin, Koreya Xalq Demokratik Respublikası, həm də kapitalist, Yaponiya, Koreya Respublikası inkişaf yolunu seçən ölkələr yerləşir. Yaponiya 4 böyük, Hokkaido, Honsu, Kyushu, Shikoku və 4000-dən çox kiçik adada yerləşir. Əhalisinin sayına görə Yaponiya dünyanın ilk 10 ölkəsi sırasındadır. Yaxın vaxtlara dək Yaponiyada milli cəhətdən yekcins olan əhalinin təbii artım sürəti çox yüksək idi. İndi isə ölkə əhalinin artım sürətinə görə Avropanın inkişaf etmiş ölkələri ilə eyni səviyyədə durur. 0,3%. Yaponiya orta uzun ömürlüyünə görə 80 il dünyada qabaqcıl yer tutur. Ölkə əhalisinin 99%-ni Yaponlar təşkil edir. Yaponiya dünyanın ən sıx məskunlaşan ölkələrindəndir. 1 kvadrat kilometrdə 350 nəfər. Ölkədə urbanizasiya səviyyəsi çox yüksəkdir. Ölkə əhalisinin 80% şəhərlərdə yaşayır.
Ən böyük şəhərləri Tokyo, Osaka, Yokohama, Nagoya, Kobe, Sapporo və s.dir. Şəhərlərin əksər hissəsi Honshu adasının şərq sahilində və Kyushu adasının şimal sahilində cəmlənmişdir. Xüsusi xammal bazası və yanacaq energetika resurslarının az olmasına baxmayaraq, dünya əhalisinin 2% və ərazisinin 0,3%-nə sahib olan Yaponiya, sənaye məhsullarının potensialına görə inkişaf etmiş ölkələr arasında ikinci, ixracata görə isə Almaniya Federativ Respublikası və Amerika Birləşmiş Ştatlarından sonra üçüncüdür. Dünya sənaye istehsalında Yaponiyanın payı 11%-ə bərabərdir. Ölkə gəmi, avtomobil və bir çox məhsullara görə dünyada birincidir. Yaponiya faydalı qazıntılarla olduqca zəif təmin olunmuşdur. Yüksək inkişaf etmiş sənayesi yerli mineral xammal bazasından demək olar ki, məhrumdur. Ölkə neft və təbii qazın hamısını, kömür, əlvan və qara metallurgiya üçün filiz idxal edir. Yaponiyada maşın qarmanın müxtəlif sahələri yüksək inkişaf etmişdir. Ən iri avtomobil zavodları Nagoya, gəmi tərsanələri Yokohama və Kobe şəhərlərindədir. Ölkənin emal edici sənaye məhsullarının 20%-i, o cümlədən maşın qarma məhsullarının 40%-i ixrac edilir. Kənd sərfatında əkinçilik üstünlük təşkil edir. Broiler quşçuluğu və donuzçuluq sürətlə inkişaf edir. Yaponiya əkinçilikdən, əkinçilik heyvandarlıq ölkəsinə çevrilmişdir. Balıq və dəniz məhsulları Yaponların gündəlik ərzaq rasionunun xeyli hissəsini təşkil edir. Balıq ovuna görə Yaponiya dünyada birincidir. Yaponiyanın əsas ticarət ortağı Amerika Birləşmiş Ştatlarıdır. İxracatın 30%-dən çoxu və ixalatın 25%-i bu ölkənin payına düşür. İndi Yaponiyanın təsərrüfatının ərazi strukturu üçün bir-birindən tamamilə fərqlənən iki hissəsinin, günəşli və kölgəli hissələrin uyğunlaşması səciyyəvidir. Əhalinin sıxlığına, urbanizasiya dərəcəsinə, başlıca sənaye sahələrinin təmərküzləşməsinə görə günəşli hissə, yəni Honshu adasının mərkəzi hissəsinin şərqi və Kyushu adasının şimal hissəsi mühüm yer tutur. İqtisadi cəhətdən zəif inkişaf etmiş Honshu adasının qərbi, Kyushu adasının cənub hissələri, bütövlükdə Hokkaido və Sikoku adaları Yaponiyanın kölgəli hissəsi hesab edilir. Qeyd, Yaponiyanın sürətlə inkişafına təsir edən başlıca səbəblər 1. Hərbi xərclərin az olması 2. Əmək qayda qanunun olduqca yüksək olması 3. Ən mühüm xüsusi şirkətlərə dövlət tərəfindən yardım verilməsi 4. Əhalinin təhsil və mədəniyyətinin yüksək olması 5. Böyük sayda kiçik müəssisələrin mövcudluğu Çin Xalq Respublikası Çin dünyanın ən böyük və qədim dövlətlərindən biridir. Dünya ərazisinin 6,5%-ni tutan Çin, sahəsinin böyüklüyünə görə yalnız Rusiya və Kanadadan geridə qalır. Sosialist olan Çində dövlət rəhbərlərinin məqsədi ölkədə bazar iqtisadiyyatı ilə sosializm cəmiyyəti qurmaqdır. Ölkə əhalisinin 90%-dən çoxu Çinlidir, lakin buna baxmayaraq onu çox millətli ölkələr sırasına daxil edirlər. Bunun da 3 başlıca səbəbi var. 1. Azlıq təşkil edən etnik qrupların sayı 50-dən çoxdur. 2. Onların sayı 100 milyondan çoxdur. 3. Milli azlıqlar ölkə ərazisinin yaradan çoxunda məskunlaşmışlar. Çində urbanizasiyanın səviyyəsi orta dünya göstəricisindən aşağıdır, 45%. Lakin dünyanın heç bir ölkəsində Çində olduğu qədər şəhərli, 600 milyona yaxın və milyonçu şəhər yoxdur. Şəhərlərin 90%-dən çoxu ölkənin şərq hissəsində yerləşir. Ən iri şəhərləri Şanxay, Pekin və Shenyandır. Çin kömür hasilatına sement, polad, velosiped, tikiş və paltaryuyan maşınlar, pambıq parça istehsalına görə dünyada birincidir. Çin sənaye və kənd təsərrüfatı məhsullarının ümumi istehsal göstəricilərinə görə dünyanın ən böyük dövlətlərindən biridir. Lakin iqtisadiyyatın inkişaf səviyyəsinə, həm də sənaye məhsullarının adam başına düşən istehsal və istehlakına görə hələ ki, kasıb ölkələr sırasında qalır. Çinin yanacaq energetika balansında kömür 75% olmaqla başlıca yer tutur. Neft və təbii qaz hasilatı da getdikcə artırılır. Çin enerji istehsalına görə Amerika Birləşmiş Ştatlarından sonra dünyada ikincidir. Ölkə dünyada ən çox qalay, volfram, magneziyum, barit, qurğuşun və dəmir çıxarılmasına görə ilk sıralardadır. Əlvan metallurgiyada alüminium, mis, qalay, volfram, qurğuşun sink əldə edilməsi mühüm yer tutur. Bu sahənin ən iri mərkəzləri Şanxaydadır. Kənd təsərrüfatının başlıca sahəsi əkinçilikdir. Taxıl bitkiləri ümumi əkin sahələrinin 80%-ni tutur. Çinlilərin qidasında mühüm rol oynayan çəltik, başlıca olaraq ölkənin cənubunda və Yansızı çayı vadisində yetişdirilir.
Çin əhalinin ərzaq olan tələbatını təmin edir. Çin dünyada çəltik, tütün, buğda, pambıq, kartof, qarpız, soğan, sarımsaq, alma, armud, şabalıd, badımcan, biberə görə birinci, kətan, qarğıdalı, lobya və pomidor yetişdirilməsində ikincidir. Kənd təsərrüfatında ailə təsərrüfatları modeli hakimdir. Çində də Amerika Birləşmiş Ştatları kimi həm şəkər qamışı, həm də şəkər çoğunluğu əkilir. Heyvandarlıq kənd təsərrüfatının ikinci dərəcəli sahəsi hesab olunur. Lakin mal qaranın ümumi sayına görə Çin dünyada ilk yerdədir. Daxili Monqolistan, Sinciyan Uyğur Muxtar rayonlarında köçəri və yarım köçəri ekstensiv otlaq heyvandarlıq üstünlük təşkil edir. Ət məhsullarının 80%-ni donuzçuluq verir. Yansızı çayı hövzəsində, ölkənin şimal-şərqində və Şandun yarımadasında baramaçılıq inkişaf etmişdir. Dünya əhəmiyyətli ən iri portu Şanxaydır. Çin ərazisi 3 iri bölgəyə, iqtisadiyyatdan inkişaf etmiş şərq, orta inkişaf etmiş mərkəz və zəif inkişaf etmiş qərb bölgələrinə ayrılır. Şərq bölgəsinin son illər sürətli inkişafı, xarici kapitalın cəlb edilməsi üçün onun 14 portunun açıq elan edilməsi ilə, həm də Hong Kong və Aomının bu bölgənin tərkibinə qatılması ilə bağlıdır. Açıq elan edilən portlarda yerli hökumətə xarici əlaqələrdə müəyyən sərbəstlik verilir. Həm də bu portlarda xarici kapitala müəyyən güzəştlər edilir, vergilər azaldılır və s. Mərkəzi bölgədə yanacaq və enerji, kimya məhsulları, xammal və yarım fabrikatlar istehsalı mühüm yer tutur. Son illər bu bölgədə elm tutumlu sahələr inkişaf etdirilir. Qərb bölgəsinin iqtisadiyyatında ekstensiv kənd təsərrüfatı və hasilat sənayesi üstünlük təşkil edir. Dünyada ən yüksək dağlıq rayon olan Tibet Muxtar rayonu bu bölgədə yerləşir. Tibetin təsərrüfatının başlıca sahəsi heyvandarlıqdır. Burada yak, qoyun, dəvə, at saxlanılır. Tibetin iqtisadi, inzibati və mədəniyyət mərkəzi dəniz səviyyəsindən 3600 metr hündürlükdə yerləşən Lhasa buddizmin mərkəzi şəhəridir.